Futbol üzrə Azərbaycan Premier Ligasında 26-cı turun daha bir oyunu keçirilib. Neftçi klubu Kəpəzlə üz-üzə gəlib. Tovuz şəhər stadionunda baş tutan qarşılaşmada qalib müəyyənləşməyib. Oyunda hesabı 6-cı dəqiqədə meydan sahibləri açıblar. Martins Junior ağ-qaraların qapısını dəqiq nişan alıb. Paytaxt təmsilçisi 32-ci dəqiqədə tarazlığı bərpa edib. Filip Ozobiç fərqlənib. Fasiliyə bərabərliklə yollanan komandalar ikinci yarıda hərəyə 2 gol vurublar. Neftçinin heyətində Filip Ozobiç hat-trick müəllifi olub. Gəncə təmsilçisinin heyətində isə dubledən Martins Juniorla yanaşı Elçin Əlicanov fərqlənib. Qeyd edək ki, bu maçdan sonra xallarını sayını 37-yə çatdıran Neftçi turnir cədvəlinin 4-cü pilləsində qərarlaşıb. Kəpəz 27 xalla 9-cu sıradadır. Paytaxt təmsilçisi növbəti turda Səbailə üz-üzə gələcək. Kəpəz isə Zirənin qonağı olacaq.